Ötən gün Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva şəhid ailələrinə, müharibə əhlilərinə və vətən müharibəsi qəhrəmanlarına 300 mənzil və 50 avtomobilin təqdim olunması mərasimində iştirak etdilər. Pandemiya və iqtisadi maliyyə çətinlikləri fonunda həyata keçirilən bu işlər dövlətin sosial siyasətinin ardıcıllığını və milli fəlsəfəsini əyanı nümayiş etdirir. Şəhid ailələri, Qarabağ qaziləri ilə növbəti görüşdə Prezident İlham Əliyevin çıxışının əsas məsələlərini müzakirə edəcək. Xoş gördük, hörmətli tamaşaçılar. Müzakirəyə dəvət etdiyimiz qonaqlara gəldiyidə onlar Milli Məclisin deputatı Ceyhun Məmmədov, tərxis olunmuş hərbiçilərin gəncləri maarifləndirmə İctimai Birliyinin sədri Emin Həsənli, eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Şöbəsinin müdürü Babək Hüseynovdur. Xoş gəlmisiniz, təşəkkür edirəm vaxta bu studiyamıza gəldiyinizə görə. Və bu qəbildən olan insanlara o dövlət siyasətinin ardıcıllığını nümayiş etdirən faktlara keçməzdən əvvəl istəyərdim bunun bir fəlsəfəsinə qayıdaq, bunun mənasına qayıdaq. Ona görə ki, bir neçə il bundan əvvəl biz dünya bazarlarında, enerji bazarlarında o qiymət volatilliyinin də şahidi olmuşduq. Və onda da təbii ki, iqtisadiyyata müəyyən təsirlərdən yan keçilməmişdi. Amma yenə də biz sosial məsələlərdə heç bir ixtisarın şahidi olmamışdıq. Və biz İki mübarizə qeyd edirik də ictimaiyyət arasında da, bu həm pandemiya ilə mübarizə, həm də eyni zamanda regiondakı erməni faşizminin kökünün kəsilməsi mərhələsinin şahidi olduq. Hər ikisi həm də resurs tələb edən məsələdir. Ona görə burada həm iqtisadi əsaslar var, həm də mənəvi təbii ki əsaslar var. Bunu biz necə qruplaşdıra bilərik və bir halda nəzərə alsaq ki, bu siyasət ardıcıl davam etdirilir və elə ötən günkü məhz təqdimat mərasimində bunu bir növbəti təzahürü kimi çıxış edə bilər. Gücü hardan alırıq? Ceyhun müəllim, sizdən başlayın. Məncə birinci biz nəzər salmalıyıq cənab prezidentin siyasətinə. Özü bu məsələyə bir neçə dəfə toxunub. İnsan amili Azərbaycan siyasətində əsas yerlərdən birini tutur. Yəni bu kateqoriyadan olan insanlara diqqətin göstərilməsi, qayğının göstərilməsi və bu müstəvidə bu məsələ dəfələrlə qeyd olunub, Azərbaycan müharibəni elə apardı ki, itkilər az olsun. Yəni, bu da yenə insan amilinə, faktoruna verilən bir qiymətli dəyərdir. Yəni, bizim, çünki biz müharibə etmişdik, cənab prezident bunu dəfələrlə qeyd edib, bizim itkilərimiz daha çox olmalı idi, amma bizim itkilərimiz Ermənistandan iki dəfə azdı və Ermənistanın itkiləri iki-üç dəfə çoxdur. Halbuki hücum edən tərəf bizik. Və burada yəni, bu məsələ nəzərə alınaraq çalışdıq ki, bizim itkilərimiz az olsun və Azərbaycanın itkiləri 3000 civarındadır və bir məsələni də mən qeyd etmək istəyirəm. Dünənki çıxışında da bunu qeyd etdik ki, yəni Kəlbəcərin, Laçının alınması məsələsinə toxunanda, ümumiyyətlə Ağdam məsələsində biz bunları müharibəsiz aldıq və burada da uzun müddət düşünülmüş bir siyasət var idi ki, Kəlbəcərdə, Laçında döyüşmək, indi Ağdamda da minaların çoxluğu ilə bağlı müəyyən problemlər ola bilərdi. Və bu baxımdan bu nəzərə alındı və bir də 9 ay keçibdi. 9 ay ərzində baxın nə qədər işlər görülüb. Siz qeyd etdiniz, bugün koronavirusla mübarizə gedir. Yəni biz bu barədə çox danışmışıq. Testlər pulsuzdur, xəstələrin müalicəsi dövlət hesabınadır. Bu heç də dünyanın hər yerində yeni deyil. Dünya iqtisadiyyatında müəyyən problemlər var, çətinliklər var. Müharibə bizdən böyük bir vəsait apardı. Çünki bu qədər biz texnika aldıq, silah sursat aldıq. Amma bütün bunların fonunda 9 ay ərzində Azərbaycan bu qədər işləri həyata keçirdi. Yəni, indi burada infrastruktur layihələri var. Bütün bu ərazilərdə yol çəkilir, dəmir yolu, hava limanları. Bu illik səfərimizi 2,2 milyard manatdan. Bəli, bəli, indi bu vəsaitin bir hissəsidir və indi, bəli, bizim sırf bərpa quruculuğu təbii ki, nəzərdə tutulur. Amma bizi bugünkü mövzumuz daha çox bu şəhid ailələri olduğuna görə və qazilər olduğuna görə, müharibə iştirakçıları olduğuna görə bunun üzərində daha çox durduqda biz baxırıq ki, bu 9 ay müddətində böyük işlər görülür. Ümumiyyətlə bu müddət ərzində indi rəqəmlər yəqin ki, səsləndiriləcək. Təbii, təbii. Məsələn, ötən il 1500 adama evin verilməsi, bu il artıq 3000-in evin verilməsi nəzərdə tutulması. Yəni, burada illərdir Azərbaycanda bu siyasət uğurla həyata keçirilir. 10000-dən artıq mənzil, fərdi evin verilməsi məsələsidir. 7200 avtomobilin verilməsidir. Hazırda bugün bu siyasətin davam etdirilməsi. Yəni, bu onu göstərir ki, bugün biz Qarabağ
prosesində, yəni vaxtımızı çox aparır. Çünki hələ də ermənilərin bir tərəfdən təxribatları, beynəlxalq aləmdə gedən proseslər. Amma bir an olsa da belə bizim qazilərimizin, şəhid ailələrimizin problemi diqqətdən kənarda qalmır. Yəni, bax, qısa müddətdə bu evlərin verilməsi, yəni, statistika çoxdur. Məktəb, baxsa tikilir. Bəli, o yəqin ki, veriləcək. İcazənizə elə rəqəmləri bir qədər genişləndirək və faqlara bir daha nəzər salaq. Bəzilərini qeyd elədiniz. Əməkdaşlarımız təqdim eləsinlər, zəhmət olmasa ekrana. Bəli, elə müqayisəli təhlil apara bilərik. Məsəl üçün, 1997-2021-ci illərdə 10.500 şəhid ailəsi və müharibə əlinə əgər mənzil və fərdi ev verilmişdirsə, vətən müharibəsindən sonraki dövrdə bu 9.000-dən çox insana sosial ödənişlər verilib və bundan sonraki mərhələ 2020-2025-ci illərdə veriləcək evlər, yəqin ki, səhv deməyimə imkan vermərsiniz, Babək müəllim, üzr istəyirəm, 11.000-ə yaxın mənzil və fərdi evdən söhbət gedir. Yəni, müqayisəli təhlil bu illər ərzində verilən və bundan sonraki 5 il ərzində veriləcək evlərin siyasi, təbii ki, bu fərqi göstərməkdədir və işin, təbii ki, miqyasını göstərməkdədir. Bundan əlavə, artıq qeyd olunub, bu illər ərzində Ceyhun Məlim qeyd elədi, 7200 müharibə əlinə avtomobil verilib, onlar avtomobillə təmin olunublar və müharibədən sonraki dövrdə də təbii ki, qazilərimizin reabilitasiya və cəmiyyəti təbii ki, reinteqrasiya məsələləri var. Bu sahədə də istəyərdim, biz statistikaya görürük, bunun həm də görünməyən tərəflərini də Babək müəllim sizinlə davam etdirərək, rəqəmləri də təbii ki, nəzər yetirmək şərti ilə davam etdirək. Buyurun. Bəli, ilk növbədə zəfərlə bitən 44 günlük vətən müharibəsi nəticəsində həlak olmuş şəhidlərimizin ailələrinə Allahdan rəhmət diləyirəm və yaralılarımıza şəfa diləyirəm. Hələ müharibənin dövründən Cənab Prezidentin elə tapşırığı ilə biz nazirlik olaraq post-müharibə dövrünə hazırlaşırdıq. Elə müharibənin gedişatında artıq bəzi qanunverici layihələr hazırlanmışdır. 2020-ci ilin sonundan isə artıq aktiv faziyə keçdik və Cənab Prezidentin ilin sonunda imzaladığı müvafiq sərəncam və fərmanlarla 2021-ci il yanvarın 1-dən etibarən şəhid ailələrinə, müharibə əllərinə, Azərbaycan Respublikasının milli qəhrəmanlarına ödənilən təqaüdlərin məbləği artırıldı. Ötən ilin sonunda Azərbaycanın ən ali fərqlənmə dərəcəsi olan Azərbaycan Respublikasının vətən müharibəsi qəhrəmanı fəxrat təsis edildi və ona müvafiq olaraq təqaüd təsis edildi. 2021-ci il əvvəlində isə mənzil təminatını daha da genişləndirən yeni sərəncam imzalandı ki, artıq 2014-cü ildən 2020-ci ilin yanvarın 1-nədək olan tarixdə mənzil növbəsinə alınmış şəhid ailələri və müharibə əllərimizin mənzilə təminatını nəzər tutan, eyni zamanda vətən müharibəsi dövründə həyatından keçmiş şəhidlərimizin ailə üzvlərinin, ha belə əliliyi müəyyən edilmiş qazilərimizin mənzil təminatını özündə ehtiva edən yeni sərəncam imzalandı. Sərəncamın əhatə dairəsi 11.000 nəfər olacaqdır. 2025-ci ilə qədər mərhələli şəkildə həyata keçiriləcək. Cari ildə 3.000 bu kateqoriyadan olan şəxslərin mənzil və fərdi evlərlə təminatın həyata keçirilməsi nəzərdə tutulub. Artıq 1.000 dünənləri Cənab Prezidentin iştirakı ilə ən böyük kompleksin açılışı oldu ki, orada 3.000-dən artıq mənzil var. Cari il ərzində 1.300 mənzil və fərdi verilib və ilin sonuna qədər bu rəqəmlər 3.000-ə qədər çatdırılacaqdır. Eyni zamanda ötən gün Cənab Prezident tərəfindən növbəti mənzil təminatı ilə bağlı bir sərəncam imzalanmışdır ki, bu da Azərbaycan Respublikasının vətən müharibəsi qəhrəmanı adı almış şəxslərin, ha belə ölümündən sonra bu ad verilmiş olan şəxslərin ailə üzvlərinin mənzil təminatının yaxşılaşdırılması ilə bağlı idi ki, burada da Azərbaycan Respublikasının Əmək və Sosial Müdafiəsi Nazirliyinə müvafiq tapşırıq verilmişdir ki, ən qısa müddətdə 87 nəfər, hansı ki 34-ü şəhidlik zirvəsində uzadıqdan sonra bu adla təltif ediblər. Onların ailə üzvləri, sağ olanlar isə hər biri ayrılıqda yaşayış yerinə uyğun olaraq mənzillərlə təmin ediləcək. Vətən müharibəsi qəhrəmanı adını almış hər bir kəs mənzillə təmin olunacaq, hətta ölümündən sonra verilmiş. Ölümündən sonra 34 nəfərə bu ad verilibdir ki, onların ailə üzvləri, sağ qalanların isə hər biri fərdi şəkildə deməli, ipoteka və əmanətlərin fondunun olan mənzillər, suğurtalama fondunda olan mənzillərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vasitəsilə ha belə nazirliyin balansında olan və şəhid ailələri üçün verilməsi nəzərdə tutulan mənzillər fondu hesabına vətən müharibəsi qəhrəmanlarının hər biri
mənzil və fərdi evlərlə təmin ediləcək. Yəni bu mexanizmi biz yanvardakı sərəncamda da görmüşdük. Yəni digər strukturlarda olan evlərin balansa bu mexanizm, bəli, ilkin olaraq yenə də cənab prezidentin təşəbbüsü ilə Cahilin əvvəlində keçirilmiş iclasda qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi tərəfindən artıq elə cənab prezidentin dili ilə desək, keçmiş məcburi köçkünlər üçün tikilmiş və paylanmasına tutulan mənzillərin məhz şəhid ailələrinin və müharibə ailələrinin mənzil şəraitinin yaxşılaşdırılması üçün bu kateqoriyadan olan vətəndaşlarımıza verilməyi tapşırıldı və nazirlik tərəfindən də bu işlər mərhələ şəkildə aparılır. Təşəkkür edirəm. Dövlət başçısı çıxışında avqustun 25-dəki imzalanan sərəncamla bağlı məsələyə bir daha toxunmuşdu və söhbətimizi davam etdirməzdən əvvəl təklif edirəm ki, həmin o fragmenti bir daha izləyək, iqtibasa nəzər salaq, daha sonra söhbətimizi davam etdirəcək. Onu da bildirməliyəm ki, bu sahədə Azərbaycan dünya miqyasında nümunəvi ölkə sayıla bilər. Çünki bir də demək istəyirəm ki, bugünə qədər 10 minə yaxın vətəndaş mənzillərlə, fərdi evlərlə təmin edilib və hər il dövlət büdcəsində biz kifayət qədər böyük vəsait ayırırıq ki, bu məsələlər öz həlli tapsın və növbəti müddət ərzində bu proqram tam icra olunacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müvafiq göstərişlər verilib. Gələn ilin büdcəsi formalaşdıqda əlbəttə ki, bu məsələ öz həlli tapacaq. Onu da bildirməliyəm ki, dünən imzaladığım sərəncam əsasında ikinci Qarabağ müharibəsində qəhrəmanlıq göstərmiş və qəhrəman adına layiq görülmüş şəxslər də mənzillərlə təmin ediləcək müvafiq sərəncam da imzalanıbdır. Vətən müharibəsi qəhrəmanı adını alan bütün şəxslər mənzillərdə təmin ediləcək. Ölümündən sonra bu ada layiq görülmüş şəhidlərin ailələri bu mənzillərə sahib olacaqlar. Təbii ki, bu məsələlərin hər biri mənim o Azərbaycan dövlətinin o sosial siyasət fəlsəfəsini və yaxud milli konsepsiyasını daha qabarlı şəkildə göstərir. Amma etiraf etməliyik ki, yəni burada vətən qarşısında borcun verilməsində, o işğal altında olan torpaqların azad olunmasında şücaət, qəhrəmanlığı göstərənlərdə təmənna məsələsi yox idi. Hətta bu işlər çərçivəsində biz bilirik ki, vətən müharibəsi dövründə qarşı tərəfdən mülki əhaliyə də kifayət qədər ziyan dəyirdi və dövlət həmin o mənzillərin bərpası məsələsini, yenilərlə əvəz olunması məsələsini də ardıcıl surətdə həyata keçirir. Biz hətta müharibə dövründə xatirinizdədirsə şəhid verən ailələrin üzvlərindən, yəni bir zərrə qədər də qarşılıq gözləmədən bir ifadələrin şahidi olurduq. Yəni, oğlumuz vətənə fəda olsun tipində. Eyni zamanda biz bunu elə, əgər mənzillərə şamil eləyiriksə, orada da göstərilir ki, yəni, biz bu evdən bir neçəsini tikəcəyik. Amma hazırda müharibə gedirsə, biz haqq işində isə, ədalət işində isə, fəda olsun bu evlər, ondan bir beşini tikərəm. Amma dövlət bu sahədə də təbii ki, öz dəstəyini göstərir. Öyrənmək istəyirdik siz həm də birbaşa olaraq bu vətən müharibəsi iştirakçıları, birinci Qarabağ təbii ki, müharibəsinin iştirakçıları birbaşa təməzdasınız. Bu həm də bir dəstək tədbiridir. Dəstək tədbirinə məhz bu qəbuldan olan insanların reaksiyası baxımından necə qiymətləndirilir? Yerlərdən necə görünür bu məsələ? Bilirsiniz, Azərbaycan dünyanın birinci ölkəsidir ki, əhalisinin sayinə və ərazisinə görə ən çox imtiyazlı vətəndaşa malik ölkədir. Böyük vətən müharibəsinin iştirakçıları, onların bir qismi hələ də yaşayır, Allah uzun ömür versin, onların dul həyat yoldaşları, Əfqanistan müharibəsinin iştirakçıları, Çernobıl qəzasının aradan qaldırılması zamanı dünyasını dəyişmiş və hal-hazırda yaşayan bizim vətəndaşlarımız var. 20 yanvar hadisəsinin iştirakçıları bizim qəhrəmanlarımız və 1-ci və 2-ci Qarabağ müharibəsinin iştirakçıları. Artıq məcburi köçkün sayılmasalar da o status hələ də qalır. 1 milyona qədər ölkə vətəndaşımızın məcburi köçkün düşməsi bu müharibə zamanı. 80 mindən yuxarı, 100 mindən yuxarı bu 2-ci Qarabağ müharibəsinin üzərinə gələndə bu sayı xeyli artacaq. Müharibə iştirakçıları var, veteranlar.
və qazilərimiz var. Bunlar onu göstərir ki, ölkəmizin nə qədər əhalisi imtiyazlı və Azərbaycan dövlət də sosial yönümlü dövlət olduğundan bunlarla bağlı xeyli addımlar atır. Tək mənzillər və avtomaşınlar deyil, bunların övlatlarının dövlət hesabını oxumağa, hətta özəl universitetlərə qəbul olunda xərcləri dövlət hesabına təmin edilməsi, sağlamlıq məsələsi, sanatoriya, kurort məsələləri xüsusi nəzərdə tutulub, vergidən azad edilmə məsələsi, bir çox məsələlərdə dövlət çox böyük güzəştlər edib və xüsusən digər dövlətlər üçün örnək olacaq mənzillərin verilməyi və qazilərimizə avtomaşınların verilməyi. Cənab Prezident onlara Prezident təqaüdü verir, bu artırılıb. Bu il yaşat fondu yaradıldı. Mən həmişə çıxışlarımda xüsusi qeyd edirəm, Azərbaycanın dövlət himni bütünlükdə şəhid və qazilərimizə əsr olub, ordumuz əsr olub. Səndən ötəri can verməyə cümlə hazırıq, səndən ötəri qan töşməyə cümlə qadiriz. Kim can verir? Şəhidlərimiz, qazilərimiz sağlamdan verir. Kim qan tökür? Şəhid olana qədər şəhidlərimiz və qazilərimiz. Hüququndan keçən əskər, ən böyük hüquq yaşamaq hüququ. Bu insanlar yaşamaq hüquqlarından keçib, sağlamlıq hüquqlarından keçib. Minlərlə can qurban oldu, hərə bir qəhrəman oldu. Azərbaycan ərazisində həmişə qəhrəmanlar olub və şəhid ən böyük statusdur. Ondan sonra qazi gəlir. Digər statuslar məmurdur, digər statuslar müvəqqət xarakter daşıya bilər, amma şəhid və qazi daimidir. Bunu daimi bizə Ulu Öndər Ümumi Lider Heydər Əliyevin vəsiyyətidir. Bu siyasətin əsasını o qoyub. Cənab Prezident uğurla bu siyasəti davam etdirir. Mehriban xanım təşəbbüsü ilə məhz dost mərkəzinin yaradılması da, onların protezlərlə təmir edilməsi, dünyanın ən qabaqçı texnologiyasının tətbiq edilməsi. Bunlar hamısı şəhid ailələri və qazilər tərəfindən yüksək qarşılanır və Prezidentin tez-tez onlarla görüşməsi, Mehriban xanımın onlarla görüşməsi, şəhid ailələrinə, müharibə iştirakçılarına xüsusi diqqət və qayğı göstərməsi bütün cəmiyyətimiz üçün örnəkdir, nümunədir və sevindirici haldır ki, adiyyatı dövlət qurumları da işini günün bax bu tələblərini uyğun qurur. Təbiidir, bəzi problemlər var, bəzi qayğılar var, zamanla bu problemlər də aradan qaldırılacaq, bəzi narazılıqlar var. Amma ümumilikdə baxanda şəhid ailələr və qazilərin böyük əksəriyyəti %100-ü prezidenti dəstəkləyir, Mehriban xanımı dəstəkləyir, onun qayğısını hiss edir Mehriban xanım. Qazilərə siz mənim qardaşımsız deyərək müraciət edir, qazilər onu özünün bacısı bilir və bu münasibət var, bu çox ülvi bir münasibətdir, saf bir münasibətdir. Cənab Prezident Mübariz İbrahimovun dəfnində, şəhidlərimizin dəfnində iştirak edərək oradakı çıxışları, cəfə bölgələrinə gedəndə hərbiçilərlə görüşdə, şəhid ailələrlə, qazilərlə görüşdə həm zaman cəmiyyətə xüsusi bir mesaj verib. Bu, eyni zamanda gənc nəslin vətənpərvərlik ruhunda böyüməsi üçün çox böyük örnəkdir. Məhz illərlə Prezident İlham Əliyevin apardığı siyasətin nəticəsi idi ki, şəhid ailələrə, qazilərə bu münasibətin nəticəsi idi. Ölkədə dövlət gənclər proqramlarının ardı-ardına qəbul edilməsinin nəticəsi idi ki, Azərbaycan xalqı bir bayraq ətrafında birləşdi, bir yumruq ətrafında birləşdi. Ən böyük test müharibət. Biz müharibəyə qədər bu fikirləri deyirdik, amma indi arxeyin deyirik, rahat deyirik. Ona görə ki, bu özünün sübutunu tapıb həyat. Bütün dünya bunu görüb ki, Azərbaycan xalqı bir bayraq ətrafında birləşərək getdi, torpaqların azadı. Bu xalq torpaq uğrunda, vətən uğrunda can verməyə hazırdır. Canından öncə vətəni sevir. Və dövlət də, dövlət rəhbərliyi də bu cür nə insanları qiymətləndirir, bu münasibət qarşılıqlıdır və onların haqqı ödənməzdir. Bu məsələlər isə onların özlərinin və evlatlarının daha yaxşı yaşamasıdır. Bir faktı da qeyd etmək istəyirəm. Bu yay ərzində bir çox yay düşərgələri təşkil edilir şəhid evlatlar üçün, qazi evlatlar üçün. Ayrı-ayrı nazirlər orada iştirak edir və adiyyatı dövlət qurumlarının rəhbərləri orada iştirak edir, millət vəkilləri iştirak edir, tanınmış incəsənət xadimləri iştirak edir. Hər kəs şəhidi və qazini özünə doğma bilir. Bu, belə də bilmə olmalıdır. Onlar hər birimiz üçün, hər bir Azərbaycan vətəndaşı üçün, hər bir Azərbaycanın üçün və dövlətimizin daimi olması üçün, müstəqilliyimizin əbədi olması üçün, bayrağımızın ucu olması üçün canını verib.
dövlət də, dövlət rəhbərliyi də və onun komandası da onlara bu qayğını göstərir. Təşəkkür edirəm. Gənclərin tərbiyəsində bu mövzunun ön planda olması məsələsini Prezident İlham Əliyev ötən günkü çıxışında bir daha qeyd elədi. Ona görə ki, biz əgər işğal dövründə bu məsələləri davamlı olaraq ictimai şuurda saxlanılması məsələsi ilə paralel apardıqsa, post-müharibə dövründə yeni reallıqlar artıq formalaşdırılıb. Amma təzyiqlər azalıb deyə bilməliyik. Burada da təbii ki, o geosiyasi maraqlar məsələsi var, qrupların və yaxud hansı güclərin buradakı maraqlarının təmin olması istiqamətində etdiyi bəzi cəhdlər var və bundan sonraki mərhələdə də ikinci çağırış kimi artıq mövcud həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması məsələləri var. Bu 9 aylıq müddətdə əldə etdiyimiz nailiyyətləri biz necə qiymətləndirə bilərik? Təbii ki, hər iki istiqamətdə. Müəllim, o gənclərin müharibədəki rolundan danışdı. Təbii ki, o gənclərin mütləq əksəriyyətinin yaşı heç münaqişənin yaşı qədər deyildi, ya daha az idi. Amma onların hansı şücaətlə öz ana torpaqlarını azad etməsinin biz şahidi olduq. Bu, yəni, o genetik kodda bərkimiş bir məsələdir. Amma istənilən halda bu həm də o ictimai fikirdə davamlı olaraq diri saxlanmalı olan məsələlərdir. Nəyə müvəffəq olmuş və hansı mərhələdə hazırda? Və yaxud necə aparmalıyıq bundan sonraki məsələdir? Bəli, sizin də qeyd etdiyiniz kimi biz burada bir məsələyə nəzər salmalıyıq ki, bizim gənclərimiz həqiqətən bu müharibə dövründə böyük bir fədakarlıq və əzmkarlıq nümayiş etdirdilər. Və cənab prezident bu məsələyə bir neçə dəfə toxunubdur ki, Azərbaycan ordusunda bir dənə də olsun fərarilik aktı qeydə alınmıyor. Yəni bizim o boyda döyüşən kontingentdən bir nəfər də müharibədə müharibəni tərk etməyib, amma bugün Ermənistanın 10 mindən artıq müharibədə fərarisi var və bu Ermənistanda da geniş müzakirə olunur və bu Azərbaycanda son illərdə aparılan uğurlu siyasətin nəticəsidir. Gənclərə göstərilən diqqətin nəticəsidir. Gənclərin sağlam ruhda, sağlam tərbiyədə tərbiyə olunmasının bir göstəricisidir. Çünki uzun illər bu Azərbaycanda bu siyasət aparıldı. Yəni birdən-birə bizim gənclərimiz müharibəyə bu formada daxil olmadılar. Yəni uzun illər Azərbaycanda bu və ya digər formada bu təbliğat aparıldı və artıq insanlarımız hazır idi müharibəyə. Bilirsiniz ki, ermənilər fikirləşirdilər, ümumiyyətlə, Azərbaycan Qarabağı unudacaq. Yəni, və necə ki, Zəngəzurda, İravanda baş verən hadisələr bu və ya digər formada həyata keçiriləcək və bizi işğalla barışacaq. Amma Azərbaycan heç zaman barışmadı və bu 30 ilə yaxın müddətdə də səylə çalışdı. Amma burada, bəli, dünənki demək çıxışında da cənab prezident bir neçə məqama toxundu. Yəni, informasiya müharibəsi, gənclərimizin üzərinə düşən vəzifələr. Yəni, biz arxayın olmamalıyıq, arxayınlaşmamalıyıq. Bəzən elə bir təəssürat yarana bilər ki, biz müharibədə qalib olduq, artıq arxayınlaşa bilərik. Xeyr, bizim çox məkirli, hiləgər bir düşmənimiz var və bugün də onlarda bizə qarşı böyük bir nifrət var. Ona görə bu gənclərin vətənpərvəri ruhda tərbiyəsi istiqamətində çalışmalıyıq. Burada bizim məktəblərimizin, orta məktəblərin, ali məktəblərin üzərinə bir vəzifə düşür ki, biz bu tərbiyəni davam etdirək və bir də digər bir məsələ isə ermənilərin bizə qarşı törətdiyi vəhşiliklərin təbliği istiqamətində çalışmalıdır. Yəni, bugün bu addımlar atılır, amma dünən də buna cənab prezident toxundu ki, bax, bizim bu istiqamətdə də görəcəyimiz işlər çoxdur. Bilirsiniz ki, ermənilərin həm maddi, həm də mənəvi vurduğu ziyan çox böyükdür. Yəni, bu dağıntılar və bir də bizim əsirlərimizə qarşı, itkinlərimizə qarşı o törətdikləri vəhşiliklər, eləcə də bu və ya digər formada hazırda həyata keçirdikləri informasiya müharibəsi. Yəni, yalancı müharibə, yalancı məlumatların yayılması. Yəqin ki, siz də izləyirsiniz. Bölgədə bir hadisə olur. Təbii. Tamamilə onun mahiyyətin, məzmunun dəyişib başqa bir formada verilir və ya bunun ən bariz başqa nümunəsi dünən Ermənistan parlamentində baş verənlərdir ki, mən bilmirəm orada nə baş verir, necə bilmirsən Paşinyanın deməyi və ya onların bir-birinə ittiham etməsi. Və dünənki hadisə, bizim daha doğrusu iki gün əvvəlki hadisə də onu göstərir ki, hələ də ermənilər bax, bu xulyalarla yaşayırlar, bu təxribatları törətməyə hazırdırlar və biz də güclü olmalıyıq. Dəyərlərimizi qorumalıyıq. Bugün dünyada çox ciddi proseslər gedir, dəyərsizləşmə prosesləri gedir. Gənclərin zərərli dini təsirlərdir, ümumiyyətlə zərərli ideologiyalardır.
ona məruz qalması üçün çox çalışır və biz də bu dövrdə ayaqda olmaq üçün, güclü olmaq üçün dəyərlərimizi qorumalıyıq və bir də bir mənalı olaraq ölkə rəhbərliyi ətrafında sıx birləşməliyik. Çünki bu təxribatlar davam edəcək. Düşmənin ən çox qorxduğu məsələlərdən biri bizim birliyimiz, həmrəliyimizdir. Hansı ki, o bizə vətən müharibəsində, qələbədə böyük bir dəstək oldu. Və bu siyasəti də biz bu istiqamətdə mütləq davam etdirməliyik. Evet, vətəndaş cəmiyyəti necə rol oynaya bilər və ya oynayır hazırda? Bəli, məsələn, burada hər bir vətəndaşın üzərinə böyük iş düşür. Bütünlükdə dövlətin vəzifəsi var, dövlət qəbul etdiyi prezidentin fərmanı var, qanunlar var, proqramlar var. Bunlar bizi bu qələbəyə gətirdi. Təbii ki, mətbuatın və qeyri-hökumət təşkilatının üzərinə çox işlər düşür. İndi artıq dünya elə dünyadır ki, bu faktorların əhəmiyyəti böyüyür. Günbəgün artır və artıq cəmiyyətdə, qeyri-hökumət təşkilatlarının və kütləvi informasiya vasitələrinin, sosial şəbəkələrin rolu həddindən artıq böyükdür. Biz vətən müharibəsində də gördük ki, bu insanlar əsgər kimi mübarizə aparırlar. Xalq bütünlükdə orduydu. Bir döyüşən ordumuz vardı, bir də arxa cəbhədə ordumuz vardı. Bütün xalq bütün ordunu təşkil edirdi və dünyanın hər yerində yaşayan azərbaycanlılar da digər türk dilli xalqlar nümayəndələri olar, türk millətinə məxsus olan insanlarla və bizim dost dövlətlərlə bərabər mücadilə apardılar. Gənclərimiz sosial şəbəkələrdə döyüşdülər, müxtəlif dillərlə mübarizə apardılar Azərbaycan. Haqq işini dünyanın aparıcı dillərində dünya ölkələrinə çatdırdılar. Məhz Azərbaycan dövlətinin vaxtında apardığı bu məqsəd yönlü siyasətin nəticəsi idi ki, dünya Azərbaycanın haqlı olduğunu qəbul etdi. Vaxtında həm biz torpaqlarımız işğal olunur, həm şəhidlər verirdik, həm də haqsız durumdaydıq. Bizə qarşı dünya haqsız olaraq embargolar qəbul edirdi. Amma bu müharibə onu göstərdi ki, Azərbaycan dövləti uğurlu xarici siyasət aparıb, həm daxili siyasət aparıb. O cümlədən mətbuat və qeyri-hökumət təşkilatları sarı aparılan siyasətin də nəticəsi göründür. Azərbaycan gəncləri haqlı olaraq bir tezisi özləri üçün şüar edib ki, şəhidlərimiz gənc yaşında bir ömür həyatlarını verirlər. Dünyada ən dəyərli nədir insanlara nə arzulur, can sağlığı. Həyatından keçib, qazilərimiz sağlamlığından keçib. Günün bir neçə saatindən də Azərbaycan gəncliyi Azərbaycan haqq işini təbliğ eləmək üçün mübarizə aparır. Və şükürlər olsun ki, bugün bizim bu cür gəncliyimiz var. Ağıllı, savadlı, bilikli və həm müharibədə döyüşən gəncliyimiz var, həm elmi sarı, intellektual sarı dünyanın müxtəlif ölkələrində yaşayan gənclərimiz var, təhsil alan gənclərimiz var. O da Azərbaycan dövlətinin məhz uğurlu proqramların nəticəsində idi ki, neft kapitalını insan kapitalına çevirmək dünyanın ən qabaqcıl ölkələrində Azərbaycan gəncliyi oxuyurdu. Onlar müxtəlif sahələrdə, o cümlədən mətbuatda və qeyri-hökumət təşkilatlarında haqq işini aparır. Bu bütün bir davadır. Bu bizim davamızdır, bir haqlı davamızdır. Amma bu haqlı davamızda Ceyhun müəllim haqlı olaraq dedi ki, bir an belə silahı yerə qoymaq olmaz və ayaq sağlığı itirmək olmaz və bu mücadiləni biz aparmalıyıq. Düşmən həmişə başının üzərində Ali Baş Komandan dediyi kimi dəmir yumruğu görməlidir. O bizim birliyimizdir, rəmzimizdir və düşmənə bütün mənalarda, elmi, fiziki və mənada dəyən bir zərbədir və o daimədə dəyməlidir. Azərbaycan istəməyən hər kəs bunu görməlidir. Təşəkkür edirəm. Sağlamlıq məsələsinə toxunduq. Biz istənilən, yəni biz tarixi dövrə və yaxud istənilən dövlətlər arasında baş verən münaqişələrdən sonraki perioda baxdıqda burada iki istiqamət vardır sağlamlığın. Həm mənəvi, psixoloji vəziyyətdən gedir söhbət, həm də təbii ki, fiziki vasitələrlə köməkli, ayaqda durmaq məsələsi və bu işdə müharibə əlli olmuş şəxslərə də kifayət qədər yardım göstərilir. Biz şəhid ailələrinə yardımlardan, onların sosial təminatının yaxşılaşdırılması məsələsindən danışdıq və həm də əlilliyi olan şəxslərə olan dövlət qayğısı məsələsinə keçid almaq istəyərdik. Sözü sizə verməzdən əvvəl dövlət başçısının bu xüsusda səsləndirdiyi fikirdən bir fragmenti izləyək, daha sonra davam etdirəcək. Müharibədən sonra 9000-dən çox insana sosial ödənişlər verilibdir. Orta hesabla hər insana 2 ödəniş edilib. Yaralı və sağlamlığını itirmiş hərbçilərə ən müasir protezlər quraşdırılır, onlar üçün yaradılır belə imkan və son nəsil protezlər alınıb
və mənə verilən məlumata görə 180 nəfərdən çox insanın protezə ehtiyacı var. Onlardan 140 nəfərə artıq protezlər quraşdırılıb və bu protezlər onları normal həyata qaytarır. Onlar normal gəzə, qaça, hətta futbol oynaya da bilərlər. Bu da siyasətimizin tərkib hissəsidir. Çünki mən dəfələrlə demişdim ki, biz ən həssas kateqoriyadan olan insanlara daim diqqət göstərməliyik. Və birinci Qarabağ müharibəsindən sonra keçən dövr ərzində maddi imkanlar çərçivəsində bunu edirdik. İmkanlar az olanda az edirdik, imkanlar çox olanda çox edirdik. Amma edirdik və bugün də edirik və edəcəyik. Ceyhun mənim çıxışının əvvəlində o bərpa quruculuq işlərinin sürəti məsələsinə toxundu. Burada təbii ki, həm də texniki məsələlər, vaxt amili və digər faktorlar da təbii ki, nəzərə alınmalıdır. Eyni kontekstdə biz təbii ki, elə protezlərlə təminatı məsələsinə də toxuna bilər. Çünki ən müasir protezlərdən söhbət gelirsə, təbii ki, bunun pandemiya dövründən başlamışdı. Pandemiya dövründə də daşınmaların şərtlərində müəyyən məhdudiyyətlərin də şahidi olmuşuq və ümumiyyətlə ən son nəsil texniki cihazlara çıxış imkanı da bəzi ölkələr üçün hətta əl çatmaz belə olur. Amma Azərbaycan bu siyahıda da irəlidədir və 180 ehtiyacı olan şəxsdən yalnız 40-ının qaldığı, yəni 140 nəfərin təmin olunması məsələsini görürük. Deməli, sürət amilini həm də burada müşahidə edirik. Necə nail olmuş oldu? Ümumiyyətlə, təcrübə göstərir ki, yüksək mənəvi, psixoloji, ruhu saxlamaqdan ötürü mütləq şəkildə bir iqtisadi stabillik də olmalıdır, mütləq şəkildə sosial təminat məsələləri də olmalıdır. Yəni, Cənab Prezidentin uzaq görən siyasət nəticəsində son illərdə Azərbaycan büdcəsindən sosial təminat məsələlərinə ayrılan xərclərin həcmi kifayət qədər artmışdır və 2019-cu ildən böyük sosial islahatlar həyata keçirilmişdir. 2020-ci il ağır pandemiya ili olmağına baxmayaraq, bayaq siz də qeyd etdiniz ki, dövlət sosial sahədə bütün öhdəliklərini yerinə yetirdi. Müvəqqəti iş yerlərini itirmiş 100 minlərlə insanlara dəstək verildi, sahibkarlara dəstək verildi və post-müharibə dövründə də bu sürət saxlanıldı. Qeyd edim ki, post-müharibə dövründə bütün şəhid ailələrimizin ailə üzvlərinə təyinatlar, sosial müavinətlər, prezident təqaüdləri, pensiyalar proaktiv şəkildə təyin edildi. Yəni, bu da əvvəzdən Cənab Prezidentin tövsiyəsindən irəli gəlmişdi ki, müasir texnologiyalardan istifadə etməklə sənəd əsaslı təyinatlardan artıq məlumat əsaslı təyinatlara keçid almaq və şəxslərin müraciətləri qeydiyyata alınmadan onların sosial təminat hüququna baxılmaq ki, bunun da xeyrini mən çox sevinirəm ki, ilk növbədə şəhid ailələrimiz gördü ki, hər hansısa bir dövlət orqanına müraciət etmədən onların ödənişləri tərəndir. Eyni məsələ qazilərimizə münasibətdə oldu. Artıq dünənki məlumat 1300-də artıq 1500-ə yaxın qazimizə 50 dərəcəsi müəyyən olunub və onların heç biri hər hansısa bir idarə müəssisəyə təyinatla bağlı yaxınlaşmayıblar, proaktiv şəkildə elə həmin gün təyinatlara aparılır. Digər bir məsələlər, qeyd etdiyiniz həm psixoloji yardım məsələləri, eyni zamanda reabilitasiya vasitələrlə təmin edilməlidir. Cari ildən etibarən ölkəmizdə ilk dəfə olaraq yüksək texnologiyalı protezlərlə təminata başlanılıbdır ki, bu texnologiya əsasında olan protezlərdə demək olar ki, insanın itirilmiş ətraflarının tam əvəz edə bilir. 140 nəfər artıq təmin edilibdir. Yerdə qalan 40 nəfərin isə ölçüləri götürülübdür. Bilirsiniz, orada yaralanma səviyyəsindən asılı olaraq müəyyən bir reabilitasiya dövrü keçmək lazımdır. Onların protezləri artıq bizlərdir. Sadəcə olaraq o reabilitasiya dövrü keçdikdən sonra onlar təmin ediləcəklər. Bununla bərabər birinci və ikinci Qarabağ müharibəsi əlləri nəzərə almaqla 1200-ə yaxın digər əlilliyi olan şəxslərə 8000-dən çox reabilitasiya vasitələri verilibdir. Hələ yenə də Cənab Prezidentin tapşırığına əsasən bu ilin əvvəlində qanunverici edilmiş dəyişikliyə əsasən reabilitasiya vasitələrinin sayı kifayət qədər artırılıbdır. Müəyyən, məsəl üçün, ötən ilə qədər mühərrikli araba reabilitasiya vasitəsi kimi nəzərdə tutulmurdu. Artıq cari ildən dəyişiklik edildi və bugünkü tarixdə 750-dən çox mühərrikli təkərli araba verilib ki, onda böyük əksəriyyəti bizim qazilərimizə verilmişdir. Digər bir məsələ, maraqlı məsələ mən hesab edirəm ki, bu da müharibədən qayıtmış iştirakçıların, eyni zamanda qazilərin, eyni zamanda şəhid ailə üzvlərinin
dayanıqlı bir gəlir əldə etməkləri üçün onların məşğulluq problemlərini həll edilməsidir. Bu istiqamətdə də Nazirlik tabeliyində Dövlət Məşğulluq Agentliyi tərəfindən kifayət qədər iri həcmli işlər görülübdür. 7100 şəhid ailə üzvü müharibə səbəbindən əlilli olan vətəndaşımız müvafiq işlərlə təmin olubdur ki, onlardan təxminən 5000-ə yaxını özünə məşğulluq proqramı çərçivəsində aktivlərlə təmin ediliblər. Üzürsən, bu yəni təkcə müharibə iştirakçılarına yox, həm təkcə, də şəhid ailə üzvləri də bu bəli, burada söhbət təkcə ancaq şəhid ailə üzvləri və müharibə səbəbindən əlilliyi olan şəxslərdən gəlir. Digər iştirakçılara münasibətdə isə bildiyiniz kimi hal-hazırda davam edən böyük məşğulluq marafonu var. Yeri gəlmişkən yaratdığınız şəraitdən istifadə edib mən işə götürənlərdən xahiş edirdim ki, bu marafona qoşulsunlar. Təxminən 400-dən biraz artıq işə götürən bu marafona qoşulubdur və 2000-ə yaxın vakansiya yer açılıbdır və artıq 600-ü müharibə iştirakçıları müharibə səbəbindən əlilliyi olan şəxslərə təmin edilir. Özəl sektordan gedir söhbət. Fərqi yoxdur. Burada özəl sektorda, dövlət sektorda iştirak edir və maraqlı məqam ondan ibarətdir ki, açılan vakansiyaların fokus qrupu məhz iştirakçılar, müharibə əlilləri və şəhid ailə üzvləridir. Sözsüz ki, bu işlər davamlı şəkildə aparılır və daha da genişləndiriləcəkdir. Bir yaxud o proaktivlik məsələsinə toxundunuz. Təbii ki, o həm də xüsusi həssas təbəqədir. Burada o təmaslarda da müəyyən təbii ki, hər hansısa bir bilərəkdən, bilmərəkdən neqativ falan da yarana bilər. Bəli, nöqsanlar ola bilər, onların aradan qaldırılmasıdır. Və qeyd etdiyiniz o məşğulluq proqramı da yəqin ki, heç kəsin kənarda qalmayacağını deməyə əsas. Bəli, bəli. Əsas prinsipimiz də odur ki, həm iştirakçılar, həm qazilərimiz, şəhid ailə üzvləri heç kəsin kənarda qalmaq prinsipindən irəli gələrək dövlət tərəfindən müəyyən edilmiş, həm tam təminat, belə deyək də, sosial təminat hüquqlarından istifadə etsinlər, eyni zamanda cəmiyyətimizdə də böyük ruh yüksəkliyi var. Bayaq həmkarlarım da toxundu o məsələ ki, yəni cəmiyyətin üzvləri də kömək etmək istəyir. Bu şəkildə fayda verə bilərlər ki, işə götürənlərə bir daha qeyd edirəm, məşğulluq marafonuna qoşulub vakansiyalar aça bilərlər. Bunun üçün təbii ki, nazirliyə nazirliyin sosial.gov.az internet portalında, internet səhifəsində kifayət qədər geniş məlumat var. Eyni zamanda 142 nömrəli qaynar xəttə zəng edib, Dövlət Məşğulluq Agentliyi tərəfindən həyata keçirilən bu marafon ondan əlavə özünü məşğulluq proqramına da nazirlik xeyli vəsait ayrılır ki, onlar yəni kənd rayonlarında, həm şəhər rayonlarında müxtəlif peşə və ixtisaslara yiyələnirlər və onlar öz sahibkarlıq fəaliyyətlərini həyata keçirirlər. Kənd rayonlarında əkin-biçinlə məşğul olurlar, heyvandarlıqla məşğul olurlar, şəhərin özündə tikiş sexindən tutmuş bərbərliyə qədər, müxtəlif peşə sahələrinə qədər. Mən özüm Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin yanında İctimai Şuranın üzvüyəm. Bu prosesdə yaxından iştirak edirik və xeyli addımlar atırılıb və bunlar da şəhid ailələri və qazilər tərəfindən yüksək qiymətləndirilir ki, həm onların məşğulluğu üçün bu önəmlidir, həm ailələrinin dolanışı üçün önəmlidir, həm də o kənddə, o qəsəbədə, o şəhərdə, o məhəllədə, ərazidə yaşayan digərlər üçün də bir nümunədir ki, həm də biznes təfəkkürünün inkişafıdır. Özünə məşğulluq proqramının əsas məqsədi biznes bacarıqlarının aşılanması ilə insanlara şəxsi yardımcı təsərrüfatların yaradılması. Bu yardımcı təsərrüfat kimi ola bilər? Emin müəllim qeyd etdiyi kimi istehsalat sahəsində ola bilər, xidmət sahəsində ola bilər. Sözsüz ki, burada biznes planlarının tərtib edilməsi onlara əvvəzdən təlimlər şəklində öyrədilir və daha çox gəlir əldə etmək imkanları öyrədilir ki, harada qənaət vasitəsilə və yaxud haradasa məhsulu bazara çıxarmağın yolları göstərilir ki, onlara verilən aktivlər vasitəsilə daha böyük gəlir əldə etsinlər və güzaranlarını dəyişə bilsinlər. Təşəkkür edirəm və mənəvi məsələlərdən danışmışkən ruh yüksəkliyi prizmasından toxunduq biz söhbətimizin əvvəlində. Biz hətta vətən müharibəsi gedişatında yaralanmış hərbiçilərimizin daha tez yenidən öz dostlarına qovuşması və müharibədə aktiv iştirak etməsi çağırışlarını da eşidirdiyi, bunu hətta yaralı hərbiçilərlə görüşdə müharibənin ilk günləri idi. Dövlət başçısı və birinci xanımla görüşdə də biz o çağırışları eşitmişdik və bir halda ki, fədakarlıqdan danışırıq. İstəyərdim elə söhbətimizin bu məqamında ötən gün qəhrəman və qazilərlə fikir mübadiləsindən, o səslənən fikirlərə bir daha nəzər salaq. Çünki burada o qeyd etdiyimiz bütün məsələlər bir daha əyanı şəkildə nümayiş edir. Eşidək görək qəhrəman və qazilərimiz nə deyirdilər bu məsələlərlə bağlı. Oğlunuzun neçə yaşı var? 20. Harada həllə? Könüllə getmişdik. O zəmətdə var. Müharibənin son günündə. Bəli, 2 saat qalmış. O, 2 saat qalmış. Qismət.
vətən sağ olsun. Allah rəhmət eləsin. Həqiqi mənada yəni qürurlu bir şey atasın. Yəni, bu hörmət sağ olsun. Sağ olsun. Hazır döyüşməsən. Üstənatlı qüvvələr mənsubu Vətən Müharibəsi Qəhrəmanı Mahir Həsənov. Kəlbəcərdən başlanırsan, Ali Baş Komandan Şuşanın alınmasına qədər. Şuşanın alınmasında iştirak edir. Şuşanın alınmasında 3 taburdan birinin komandiri olur. Sağ ol. Təbrik edirəm. Sağ ol. Minnətdarlığımı bildirirəm. Vətən Müharibəsi Bayraşı Qonuncusu Zabit oğlu. Suqovşan Ağdam Tərtər istiqamətlərində murulu bir çox yüksəklərdə döyüşlərdə iştirak etmişəm. Harda yaralanmışam? Ağdərə istiqamətində. Minyaya düşmüşəm. Normal. Bəli, yüksək texnologiya. Yaxşı belə problem. Bəli, xeyir. Biraz hərəkət edə bilir. Hər şey bəlisin. Sağ olun. Cənab Ali Baş Komandan, ehtiyatda olan polkovnik leytenant Məmmədov Ehtiram. Sən harda? İki dəfə yaralanmışam Cənab Ali Baş Komandan. Bir dəfə Füzulilə Arxanında, bir də Daşaltı. Bəli. Şuşaya Daşaltıda. Bəli, Daşaltı. İkinci dəfə Daşaltı. Bu əməliyyatda da iştirak eləmişsin. Təbrik edirəm. Çox sağ olun. Bu yəqin ki, hər bir iştirakçının o şüarına çevrilən bir məsələdir. Vətən sağ olsun. Eşitdiyimiz yalnız bu ifadədir. Və bu ruhda olan təbii ki, cəmiyyəti, toplumu da heç cürə məğlub etmək yəqin ki, mümkün deyil. Əlbəttə, bax, biz indi baxdıq bu sujetə. Mən xatırlayıram, Vətən müharibəsi dövründə bizim hərbi komissarlıqların qarşısında insan əlindən tərpənmək olmur. Şəxsən mənə onlarla insanlar çıxmışdılar ki, biz getmək istəyirik, bizi aparmırlar. Yəni, burada həm orta nəslin, həm yaşlı nəslin nümayəndələri var idi. Yəni, kütləvi bir axım var idi. Hamı istəyirdi ki, geçsin bu müharibədə iştirak etsin. Digər bir məsələ, biz demək, müharibə vaxtı bu yaralılarla görüşürdük, onlara baş çəkirdik. Mən neçə dəfə hadisənin şahidi oldum ki, həkimlə söhbət edəndə həkim və xəstə yaralanan bizim gənc deyir bizlə dalaşır ki, mən istəyirəm gedəm yenidən döyüşəm, mənim dostlarım orla qalır. Yəni, məni burada saxlamayın. Halbuki yaralıdır. Və ya bayaq qeyd olundu, bizim əskərlərimizin, şəhidlərimizin bir xeyli hissəsi iki dəfə, üç dəfə yaralanıb yenidən döyüşə gedənlərdir. Yəni, bu kimi faktlar, evin tək övladı, iki bacının bir qardaşı. Mən indiyə kimi unutmuram, biz bir dəfə bir şəhid ailəsi ilə görüşürdük. Dedim əli, mən bir oğlum şəhid olubdu, ikincisi də indi şəhid oldu. Üçüncü oğlumun da şəhid olmağına hazıram. Yəni, mən o valideynin sözlərini indiyə kimi xatırlayıram və bugün, bax, Azərbaycanda belə bir ruh yüksəkliyi vardı. İndi biz Şuşadakı qəhrəmanlar haqqında çox danışmışıq. Erməni mətbuatında da getdi. Yəni, Şuşada bizim, indi bütün bu ərazilərdə olubdu, amma Şuşada artıq ağır texnika yox idi. Ermənilərdə isə ən yüksək texnika, ağır texnika. Amma orada bizimkilər böyük bir qəhrəmanlıq nümayiş etdirdilər və bunların hər biri, bax, o bizim 3000-ə yaxın şəhidimizin hər birinin həyatı ayrıca bir qəhrəmanlıq nümunəsidir, salnaməsidir. Mən bizim bölgədən olan insanların həyatları ilə tanışan, bəzən qonşularından da baxırsan ki, hamısı çox peşəkar, çox vətənpərvər. Bunlar uzun illər gözləyirlərmiş ki, müharibə olsun və müharibədə gedib iştirak etsinlər. Və bir də bir məqamı da qeyd etmək lazımdır ki, onların içərisində kifayət qədər xaricdə kurs keçmiş, dil bilikləri olan, peşəkar bizim hərbiçilərimiz də olub. Yəni, onların bir hissəsi də buradakı işlərini tərk edərək, qoyaraq gedib cəbhə bölgəsində özləri könüllü şəkildə döyüşüblər. Yəni, halbuki getməmək də onların imkanları vardır. Bu, Azərbaycan reallığını göstərir ki, bax, bizim bugün belə bir gəncliyimiz var, belə bir insanlarımız var. Ümumiyyətlə, müharibədə qələbənin təmin olunması, bu hələ uzun illər çox müzakirə olunacaq, çox araşdırılacaq. Burada çox ibrətamiz, çox düşündürücü məqamlar var və bu da ona gəlir ki, Cənab Prezidentin qeyd etdiyi kimi, Azərbaycan xalqının böyüklüyünü göstərir, qəhrəmanlığını göstərir. Əgərdən bizim xalqımız böyük xalqdır, qəhrəman xalqdır. Ermənistanı kimlər dəstəkləmirdi? Ermənistana nə qədər kreditə, nə qədər pulsuz silahlar verildi? Amma biz nə inədik? Qısa müddətdə Ermənistan ordusunu çöktürdü və mən bir də istəyərdim bir məqama toxunum. Bax, biz indi bu diqqət qayğıdan danışırıq. Qısa müddətdə bu qədər işlər görülüb. Gəlin Ermənistanda baxaq. Ermənilər hələ indiyə kimi itkilərinin sayını bilmirlər. Ermənilər hələ də Cəbrayıldan, Hadrutdan əskərlərinin meyitlərini tapıb aparırlar. Xeyli sayda bilinmir.
nə sosial təminat məsələsi həll olunub, nə onlara bu yardım məsələləri. Burada çox ciddi problemlər var. Amma biz bunların hamısını qısa müddətdə eləmişik və bir də bu özünün məşğulluğu məsələsinə toxunuldu. Bu Azərbaycanda mən hesab edirəm bu sosial siyasətdə xüsusi önəm daşıyır ki, biz maliyyə vəsaiti birbaşa vermirik, get yaşa. Biz onlara iş qururuq, dəstək oluruq, qeyd olundu. Onlara tutaq ki, bu əgər bərbarxana açmaq istəyirsə, ya avtomobil təmiri ilə məşğul olmaq istəyirsə, avadanlıq, şərait yaradılır. Artıq özü üçün biznes qurur və burada həm də ələ baxımlılıq olmur. Bir müstəqil şəxs kimi, müstəqil bir iş adamı kimi öz fəaliyyətini davam etdirir. Mən çox təşəkkür edirəm hər birinizə və təbii ki, bundan əvvəl deyilən bütün sözlərin yerinə yetirilir, bütün verilən vədlərin yerinə yetirilməsinin şahidi olmuşuq və dövlət başçısı ötən gün bir daha qeyd elədi ki, Qarabağ və Şərqi Zəngəzur da cənnətə çevriləcək və təbii ki, bu nəzər nöqtəsindən çıxış edərək əminlik demək olar ki, buna heç bir şübhə yoxdur və görülən işlərin sürəti də onu deməyə əsas verir ki, həmin o gün heç də uzaqda deyil və bu da təbii ki, bizim növbəti verilişlərimizin də müzakirə mövzusu olacaq. Amma bugünlük artıq bizim efir vaxtımız yekunlaşdı. Minnətdaram bir daha vaxt tapıb studiyamıza gəldiyinizə görə. Sağ olun. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənədək.